Salam hörmətli izləyicilərimiz. Xırdalanda belə bir iki otaqlı evimiz satışa çıxıb. Avropa qapılarının arxasında yerləşir. Bura onun həyətidir. Belə bir həyəti var. Tam təmirli evdir. Keçir evin içini çəkirəm. Göstərəcəm sizə. Bura mətbəxidir. Bura bir otağı. Kombi xətti çəkilib, radiatorlar qoyulub. Bu ikinci otaq. Bu evin qiyməti 23 min manatdır. Real alıcılara cüzi endirim olacaq. Bura sanitar qovşağıdır. Satışda bundan da başqa evlərimiz var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın.